adətən müasir ailələrdə 1-2 uşağın olmasına artıq hamımız öyrəşmişik. Amma qusarda yaşayan ailənin evində nə az, nə çox, düz 11 uşaq böyüyür. 10 milyonluq Azərbaycan əhalisinin 13-ü bir evdə yaşayır. Ailənin ən böyük üzvünün 22 yaşı var, kiçiyi isə 10 aylıqdır. Tacuddin, Dəhya, sonra Axsu, David, Səlim, Səma, Yunis, Musa, Sara, bir də Süleyman. Səhər qalxıram mən, 6-da qalxıram. Özləri qalxırlar vaxtında uşaqlar. Yeməyi zadı qızdır, gülsü oğlandır. Özləri şey eləyirəm, məktəbi 5 uşaq gedir və onları məktəbə yola salıram. Mən uşaqları görəndə sevin çox olur, uşaqlarla başın qarışır, yəni ki, bilirsən nəyə görə yaşayırsan da. 11 uşağı olan bu böyük ailənin ən böyük övladının 22 yaşı var. Ailənin ən kiçik üzvü isə cəmi 10 aylıq balaca Süleymandır. 3-ü qız, 8-i oğlan olan uşaqlardan 5-i məktəblidir. Uşaqların anası Səidə xanım zamanını və sevgisini övladları arasında bərabər bölməyə çalışdığını bildirir. Axsu musiqi məktəbində piyanino dərsi alır. Yunus gitarada ifa etməyi, Səma isə mahnı oxumağı çox sevir. Ailənin ən dəcəl övladı 2 yaşlı Saradır. Uşaqlar arzu və istəklərinə görə bir-birindən fərqlənsələr də onları birləşdirən əsas dəyər ailə sevgisidir. Axı, oğlan uşaqlardır, həlbəttə ki, çətindir. Allahın köməkli ilə sakitləşdiririk. Ana üçün fərqi yoxdur. Bir dəfə bu parka göndərmişəm yoldaşım uşaqlarla. Özüm çörək pişirirdim. Bir uşağımız itib burada. Bir 3 il bundan qabaq. Polislər gəliblər bizim evimizə, deyiblər ki, uşağımız itib. Elə yerlər var ki, hamını aparıram. Elə yerlər var ki, böyük uşaqları qoyuram. Özüm yoldaşımla gedirəm, 1-2 uşağı aparıram. İlqar Məmmədovun 49, xanımının isə 44 yaşı var. Ailə başçısı tikinti sahəsində çalışır və ailənin əsas gəlir mənbəyi burdandır. Bundan başqa ailə dövlət tərəfindən 297 manat müavinət alır. Hazırda Qusarın əhalisinin sayı 98 mini ötüb. Onlardan 50,1%-ni kişilər, 49,9%-ni isə qadınlar təşkil edir. 2018-ci ildə Qusarda 1391 körpə doğulub. İlahə Məmmədova, Məhərrəm Bağırov, Qusar.